İnsan ayılmalıdır cəhalət yuxusundan. Bu iş xam xəyallarda yatmaqla olmayacaq. Almalıdır ruhunu şəhadət qoxusundan. Qorxa-qorxa bir ömrü satmaqla olmayacaq. Nəyi doğru görmüşük? Əyri baxmışıqsa biz. Göylər üçün yarananı yerə yıxmışıqsa biz. Yalan yüklü gəmidə yola çıxmışıqsa biz. Üzməklə olmayacaq, batmaqla olmayacaq. Nə olar ki, yer üzündə dava, dalaş olmaya. Kimsə zəlil qalmaya, kimsə nifaq salmaya. Nə olar? İnsan içində şeytana daş tullaya. Kəbədə şeytana daş atmaqla olmayacaq. Bu iş xam xəyallarda yatmaqla olmayacaq. Çox gözəl.